Bax abi, qapıdan girən kimi bu kuxnanın da sən bunun zalın işığı biri burada olacaq qapıdan girən kimi. Zalın bax paneldən bəri tərəfi işığı burada olacaq. Burada da 3 dənə spot qoyacağam bax burada. Onun işığı da sol tərəfdə burada olacaq. Bu hamam tualetin kulçateri də burada olacaq. Bu otağın desk otağın da kulçateri sol tərəfdə olacaq. Amma bu zalın yarısının elə bil ki lüstrü, gizli işığı. Onu da qoyacağam desk otağın divarına. Bax bura. Bu da sənin spalnin. Spalniyə də girən kimi qapı desk otağa açılacaq. Pəncərə tərəfə kulçateri də qoyacağam bunun böyründən. Burada da balkonun işığı yoxdur. Balkonun çöl tərəfinin işığı. Qapı açılacaq. Qapı açılacaq. Qapı açılanda da kulçateri qoyacağam bura. Burada qoymaq olmayacaq çünki pərdəli olacaq, həm otoplen olacaq. Ona görə udobni yer buradır. İndi bir dənə də dəqiqləşdir.